Hər kəsə salam, Üzər kanala xoş gəlmisiniz. Doğlar, bu günki videoda biz yeni iPhone 12 barədə danışacağıq. Yəni sizə də bundan öncə mən bu barədə video çəkmişəm. Yəni ümumiyyətlə həmin telefon barədə və həmin telefonun qiyməti barədə. Bu gün isə biz danışacağıq onun əsas mənfi cəhətindən. Bilmirəm məlumatı siz yoxsuyuq, amma iPhone 12-nin satışı Noyabr ayının 6-sından başlayacaq. Yəni Azərbaycanda hansı qiymətdə olacağı hələ heç kim bilmir. Elə qiyməti də mən müzakirə eləyirdim öncəki videoda. Bu barədə məlumatı ekranın sağ küncündə tapa bilərsiniz yeri gəlmişkən. Noyabr ayının 6-sında satışa veriləcək. Baxaq görək hansı qiymətdə olacaq. İndi isə əsas məsələ keçə çox vaxtınıza almayacağam. Sadəcə olaraq bu gün maraqlı bir məqaləyə rast gəldim. Deməli, məqalədə qeyd olunur ki, məşhur Amerikalı jurnalist həmin iPhone 12-ni əldə edilib və onu şəxsən test edilib. Bu jurnalistin adı budur. Yəni burada da qeyd olunur, deməli, həmin telefonu əldə eləyəndən sonra deməli, o təəssüflənib, çünki telefonun cəmiyyət olaraq 2 saat yarım istifadə edilib və onun zərərdəkəsi 18% edib. Bu o deməkdir ki, yeni iPhone 12 Gətirən zərətkanın normal saxlamır. Bu isə nənə ilə əlaqədardır. Yəni bildiyiniz kimi yeni iPhone 12 5G xidmətini dəstəkləyir, yəni 5G şəbəkəsini. Ona görə də deməli qidalandırıcı o qədər də yaxşı saxlamır. Yəni ümumiyyətlə batareyası çox zəifdir. Bu əlbəttə ki həmin jurnalistin fikridir. Yəni bu nə qədər doğrudur, yoxsa doğru deyil, biz hələ ki bilmirik, amma Ə, ümid edirəm ki, bir vaxt keçəndən sonra artıq deməli telefonlar bakədə olandan sonra biz onun test eləyəndən sonra özümüz də bu barədə fikir deyə bilərik ki, həqiqətən elədir yoxsa yox. Amma ə, bu sözlərdə həqiqət var, nəyə görə? Çünki 5G həqiqətən də böyük həcmdə ə, deməli batareyan istifadəsini ə, çəkir, belə deyək. Bu qədər dostlar, sadəcə bu məlumat vermək istədim ki, əgər siz iPhone 12 almaq istəyirsinizsə, bunu da öncədən bilməlisiniz. Və yoxsa deməli nə çıxarsa elə imkanınız varsa elə mağazanın önündə 1 saatda 10 test verlin, baxın və görün zaryadkası ölür yoxsa ölmür. Lor dilinə desək. Bu qədər dostlar özünüzə yaxşı baxın və növbəti videolarda görüşməyə ümid edirəm.